Değerli izleyicilerim, bugün yeni bir mənzillə sizleri karşısındayım. Təqdimata keçməzdən öncə xahiş olunur videomuzu bəyənib kanala abunə olmağı unutmayın. Mənzilimiz harada yerləşir? Mənzilimiz yerləşir Yeni Yasamalda, Əsəd Əhmədov kisası 77 marşrutun son dayanacağında. 12 mərtəbəli binanın 8-ci mərtəbəsində tam sənət hazır vəziyyətdə, yəni çıxarış qubca devlet ipotekası təsdiq olmuş şəxslər buyurun müraciət edə bilərlər. Gördüğünüz kimi değerli izleyicilerimiz, bura bizim mənzilimizin gördüğünüz kimi qonaq otağıdır. Qonaq otağı da 26-28 kvadrat metreden ibarətdir. Polmuş şovlu laminatdır. Bahalı materiallardan, yəni istifadə olunub təmir zamanı. Aboylarımız, pərdələrimiz, hamısı çılçırağımız bir-birini tamamlayır değerli izleyicilerimiz. Buradan demək qonaq otağından birbaşa eyvanımıza çıxışımız mövcuddur və yataq otağından da çıxışımız var. İndi isə mən qonaq otağını çəkib sizlərə təqdim elədim. Gördüyünüz kimi bura bizim əsas giriş kapısımızdır. Əsas giriş kapısından bu şəkildə daxil oluruq. Belə bir dəhliz xol hissəsi bizi qarşıladı. Burada mənlə sol tərəfdə birinci qonaq otağı, mətbəx otağı, onun qabağında yataq otağı və sanitar qovşağından ibarətdir. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, belə normal ölçüyəmalıq bizim dəhliz xol hissəmiz var. Dəhliz xol hissəsinin əsas qapı hissəsindən girişdə belə bir ərazidə var. Hansı ki oradan koridor da yığmaq mümkündür. Mən demək dəhliz xol hissəsini və qonaq otağını çəkib sizlərə təqdim elədim. Buraysa gördüyünüz kimi dəhliz izləyicilərim bizim mənzilimizin mətbəx otağından ibarətdir. Mətbəx otağı da gördüyünüz kimi 2,5-4 metrə yəni ibarətdir. Gördüyünüz kimi burada da ən axırıncı model şıx aksesuarlarla istifadə olunmuşdur. Bura gördüyünüz kimi dəyərli izləyicilərimiz, mətbəx mebelimiz yoxdur. Niyə yoxdur? Ona görə ki, mənzilimizin qiymətinə, yəni belə deyək, qiymətinə uyğunlaşsa ev sahibi tərəfindən, ya ev sahibi mətbəx mebelini yığa bilər, alan şəxs özü də mətbəx mebelini öz vüqusuna uyğun mətbəx mebelini alıb yerləşdirə bilər. Burası gördüyünüz kimi dəyərli izləyicilərimiz bizim mənzilimizin yataq otağıdır. Yataq otağı da gördüyünüz kimi 12-13 kvadrat metrdən ibarətdir. Burada da pərdələri, demək, lüstrü hamısı bir-birini tamamlayır. Yəni abı kağızlarla paçlı eynidir. Yəni heç bir dəyişiklik yoxdur. Burada da gördüyünüz kimi demək İstilik sistemimiz kombidir. Atapiyanların hamısı yerləşdirilib hazır vəziyyətə gətirilmişdir. Burası bizim birbaşa mənzilə, yəni yataq otağından da eyvanımıza çıxışımız mövcuddur. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi burada da bizim kombi aparatımız və bu şkafın içində yerləşdirilmişdir. Həm qonaq otağının, həm yataq otağının rahatçılıqla eyvana çıxışımız mövcuddur. Burası dəyərli izləyicilərimiz, bizim mənzilin sanitar qovşağı sanuzeldir. Gördüyünüz kimi burada da bizdə tam ki aksesuarlar yerləşdirilib, hazır vəziyyətə gətirilmişdir. Buyurub baxa bilərsiniz dəyərli izləyicilərimiz. Mənzilimiz haqqında qısa anons edelim dəyərli izləyicilərimiz. Mənzilimiz yerləşir Əsəd Əhmədov küçəsində. 12 mərtəbəli binanın 8-ci mərtəbəsində 65 kvadrat metrdən ibarət bir otaqdan iki otağa çox uğurla düzəldilmiş bir mənzil haqqında sizlər ətraflı tanış elədim. Mənzilimizdə qazsız şıx təminatı daimidir, sənəd çıxarış qubçadır. Dövlət ipotekası təsdiq olmuş şəxslər buyurun müraciət edə bilərlər. Mənzilimizin dəyərli izləyiciləri start qiyməti 123 min manat təşkil edir. Yəni, real müştərilərimizə endirim gözlənilir. Buyurub, baxa bilərsiniz, əlavə nə sualınız yaranarsa, ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayıb, mənzil haqqında nə suallarınız yaranarsa, buyurub, müraciət edə bilərsiniz. İndi isə sağ olun, yeni bir mənzildə görüşənə qədər.